Hər kəsə salam. Fidan Era kanalına xoş gəlmisiniz. Mən Fidan və bu da mənim YouTube'da ilk videomdur. Əslində mən bu videonu çəkib-çəkməmək, paylaşmamaq arasında çox tərəddüd elədim, amma artıq dedim ki, Fidan çək bu videonu. Və indi də çəkirəm. İlk öncə istəyirəm ki, bu videoda mən kiməm, nə eləməyi çox istəyirəm, hobilərim nələrdir, bu haqda danışım. Deməli, mən Fidan, 17 yaşım var, 11-ci sinifdə oxuyacam bu il. Əslində, məktəbə bir il gec getmişəm, ona görə də bu il 11-ci sinifdə oxuyacam. Deməli, hədəflərim nələrdir? İlk öncəliklə o haqda danışmaq istəyirəm. Mən Qarabağ Universitetini istəyirəm, inşallah, və ixtisas olaraq da ingilis dili müəllimliyini istəyirəm. Amma hələ əmin deyiləm ingilis dili müəllimliyi haqqında, orada da bir tərəddüd eləyirəm. Bunu da bu il dəqiqləşdirəcəm, inşallah deyə fikirləşirəm. Hobilərim nələrdir? Əslində, mənim elə dolu-dolu hobilərim yoxdur. Məsələn, rəsm çəkmək, üzgüçülüklə məşğul olmaq. Dolu-dolu hobilərim olmasa da, yay olduğu üçün telefona baxıram, dərs eləyirəm, amma kitab oxumağı çox sevirəm. Əsasən vet-vet kitabları oxuyuram. Çünki məncə kitab oxumaq çox yaxşıdır da. Məsələn, elələri var, kitab oxumaq üçün oxuyur, amma kitab oxumaq bizi bu dünyadan alır, ta başqa dünyalara aparır. Qısa müddətlik də olsa səyahət elədiyimi hiss eləyirəm elə bil. Deməli, heyvanları çox sevirəm, dəhşət çox sevirəm heyvanları və bu günə qədər də saysız hesabsız heyvanlarım olubdu. Dovşanım olub, cüzəm olub, pişiklərim olub, quşlarım olub. Hətta indi də 2 dənə sultan papağanım var mənim. Və hərəsində ayrı-ayrı hekayələri var əslində, ayrı-ayrı gedişləri falan var. İstəyirəm bir kitab yazım heyvanlarım haqqında, amma bu, yəni, gələcək üçün planladığım bir şeydir, inşallah. Yəni, gələcəkdə eləmək istəyirəm bu şeyləri. Deməli, indi bizi bu kanalda nə videolar gözləyir, o haqqında da danışım biraz. Mən əsasən bura vloqlar atmağı fikirləşirəm, amma nə vloqları? Deməli, istəmirəm bir video üzərindən, bir mövzu üzərindən kanalı yeridim. Əsasən burada son bir 10-15 günə rayona gedəcəm, bu ayın axırına falan. Rayon vlogu çəkəcəm, hətta toyumuz var yaxında, toy vlogu çəkəcəm, xına vlogu çəkəcəm. Yəni, necə hazırlaşıram falan, məncə çox maraqlı olacaq. Bəzən oxuduğum kitablar haqqında videolar çəkə bilərəm, maraqlı olarsa əgər. Və rayondan qayıtdıqdan sonra artıq hazırlıqlar da başlayacaq. Bu arada hazırlıqlar başlayanda da dərs vloqları çəkməyi düşünürəm. Yəni, belə, indilik fikirlərim bunlardır. Düzdür, biraz qarışıq ola bilər vloqlar falan, hərəsi fərqli mövzudur, amma məncə maraqlı olacaq deyə fikirləşirəm. Bu arada yadımdan çıxmamış bunu da demək istəyirəm. Siz məni bəzən makyaj eləyəndə görə bilərsiniz, bəzən dərs eləyəndə görə bilərsiniz, bəzən də kitab oxuyanda görə bilərsiniz. Yəni, çünki dediyim kimi bol-bol fərqli mövzularda vloqlar atmağı fikirləşirəm bura. Və son olaraq da ən sevdiyim dərs haqqında danışım biraz. Ən sevdiyim dərs əslində ingilis dili ola bilər. Sərbəst danışa bilməsəm də ingilis dilini sevirəm. Onunla ingilislə məşğul olmağı sevirəm. İkinci olaraq da tarix deyə bilərəm. Yəni, bir üçüncü qrup olaraq tarixi sevə bildiyim üçün xoşbəxtəm. Yəni, tarixi öyrənəndə çox maraqla öyrənirəm, çünki heç belə çətinlik çəkmirəm dərsləri öyrənməkdə. Belə, ilk videoda məncə çox danışmağa belə ehtiyac yoxdur, özümü tanıtdım. İnşallah video maraqlı olmuşdur. Videonu bəyənməyi, abunə olmağı, mənə dəstək olmağı unutmayın. Yaxında inşallah burada səmimi bir ortam yaranar deyə düşünürəm. Görüşərik, hələlik.